Qoç, sövdələşmələr üçün əlverişli gündür. Maliyyəyə gəldikdə intuisiyanız sizi aldatmayacaq. Bəzi qoçlar çoxdan bəri davam edən bir hobbini gəlir mənbəyinə çevirə biləcəklər. Maraqlı iş təklifləri istisna deyil. Qəbul və ya rədd edəcəyinizi tez bir zamanda anlayacaqsınız və verdiyiniz qərardan peşman olacaqsınız. Şəxsi münasibətlərdə yaxşılığa doğru ciddi dəyişiklik gözlənilmir. Ancaq vəziyyət ümumiyyətlə əlverişlidir. Narazılıq üçün səbəbləriniz olmayacaq. Kiçik alış-verişlər edə bilərsiniz. Ev üçün bəzi faydalı şeylər ala bilərsiniz. Buğa, günün başlanğıcını mümkün qədər stresli vəziyyətlərdən çəkinərək sakit keçirmək lazımdır. Bu zaman sizi tez-tez tənqid edən, sizi üzən insanlarla ünsiyyət üçün uyğun deyil, ruhunuza yaxın və dəstək verməyə hazır olanlarla danışmaq daha yaxşıdır. Gün ortadan sonra çox faydalı olacaq. Bu, müxtəlif fəaliyyətlər üçün uyğundur. Bir çox təşəbbüslər uğurlu olacaq. Təşəbbüslər göstərmək faydalıdır. Öyrənməyə başlamaq yaxşıdır. Bəzi mürəkkəb mövzularla çevik məşğul olursunuz. Faydalı ola biləcək məlumatları tez bir zamanda mənimsəyirsiniz. Əkizlər, maraqlı, ruhlandırıcı bir gündür. İntuisiyanızı dinləməyə dəyər, göstərişləri dəqiq olacaq və hədəflərinizə çatmağınıza mütləq kömək edəcək. Son vaxtlar haqqında çox düşündüyünüz insanlarla görüşlər istisna deyil. Gərgin inkişaf etmiş münasibətlər yaxşılığa doğru dəyişə bilər. Çox yaxşı fikirlər ortaya çıxacaq. Onları yaxınlarınızla müzakirə etməyə dəyər. Ehtimal ki, planlarınızın həyata keçirilməsinə necə yanaşacağınızı sizə izah edəcək və kömək təklif edəcəklər. Gözlənilməz hədiyyələr, kiçik pul gəlirləri ehtimalı var. Xərçəng, yaxşı fikirlər günüdür. Bir çox məsələlərə ətrafınızdakılardan fərqli baxırsınız. Bu, başqalarını çaşdıran suallara cavab tapmağa kömək edir. Kiçik pul gəliri və ya sizi sevindirəcək şirin hədiyyələr gözlənilir. Ətraf mühiti dəyişdirmək, yeni yerləri ziyarət etmək faydalı olacaq. Günün sonunda bəzi xərçənglər uzaqdan yaxşı xəbər alacaqlar. Darıxdıqları dostlarla söhbət edə biləcəklər. Sevdiklərinizlə səmimi söhbətlər üçün yaxşı zamandır. Təcrübələrinizi səhv başa düşürmək qorxusu olmadan bölüşə bilərsiniz. Şir, tələsməyə dəyər. Günün birinci yarısı ikincisindən daha asan və əlverişlidir. Vacib məsələlər və məsuliyyətli görüşlər üçün daha uyğundur. Bəzi şanslı təsadüflər və xoş xəbərlər mümkündür. Daha sonra kiçik detallara diqqət tələb edən daha mürəkkəb saatlar gəlir. Axşam saatlarında, xüsusən də şəxsi münasibətlər sahəsində müsbət tendensiyaların təsiri yenidən nəzərə çarpacaq. Qız, dincəlməyə çalışın, stresli vəziyyətlərdən çəkinin. Bugün gücünüzü sınamaq üçün yaxşı gün deyil. Qısa bir fasilə edib gücünüzü bərpa etmək çox faydalı olacaq. Planlarınızı yenidən düşünməkdə də fayda var. Mümkündür ki, onları necə düzəldəcəyinizi anlayasınız. Pulunuza diqqət yetirin. Bugün əvvəlcədən planlaşdırılmadığı təqdirdə alış-veriş etmək arzu olunmazdır. Tamamilə lazımsız bir şeyə pul xərcləmək riski var. Gün ortadan sonra yaradıcılıq axtarışları üçün əlverişli zamandır. Çox yaxşı fikirlər ortaya çıxır. Tərəzi, narahat olacağınız heç nə yoxdur. Uğurlar səylərinizi müşahidə edir. Cəsarətli planlar qurun. Əvvəllər baş tutmayan işlərə qayıtmaqdan çəkinməyin. Uzun müddətdir qoyulmuş hədəflərə çatmaq və ya onsuz da demək olar ki, ümidsiz görünən bir işi uğurla başa vurmaq üçün bir şans var. Bəzi tərəzlər maraqlı təkliflər alacaqlar. Bəziləri cəsarətli bir fikri müstəqil şəkildə həyata keçirə biləcəklərini başa düşəcəklər. Gözlənilməz görüşlər çox yaxşı keçəcək. Həyatınızda əhəmiyyətli rol oynayacaq tanışlıq istisna deyil. Əqrəb, ciddi olun. Gün keçici istəklərin arxasınca getmək, duyğulara uymaq üçün əlverişli deyil. Məqsədlərinizi və planlarınızı xatırlayın. Çoxdan planlaşdırılan işi həyata keçirmək üçün bir şans var. Özünüzə inamlı qalmaq vacibdir. Elmi uğur ehtimalı böyükdür. Yeni informasiyaları yaxşı mənimsəyirsiniz. Öyrəndikləriniz üçün bir proqram tapırsınız. Günün sonunda gözlənilməz mənbələrdən pul gələ bilər. Sizi məmnun edəcək hədiyyələr də ala bilərsiniz. Oxatan, günün özü o qədər də pis deyil, ancaq tez-tez xırda-xuruş şeylərdən narahat olursunuz. Nikbinlik və müsbət münasibət çox vaxt hədəflərinizə çatmağınıza, istəklərinizi tez bir zamanda əldə etməyinizə kömək edir. Gün ortadan sonra ünsiyyət üçün yaxşı vaxtdır. Çox fərqli insanlarla dostluq qurmaq, sizin kimi olmayanlara bir yanaşma tapmaq asan olacaq. Oğlaq, sakit bir gündür, qətiyyətli hərəkət etməkdənsə öyrənmək və düşünmək üçün daha uyğundur. Mühüm məlumatları başqalarından daha tez əldə etməyi və onlardan düzgün nəticələr çıxarmağı bacarırsınız. Yeni planlar ortaya çıxır. Onları həyata keçirmək hələ tezdir. İndi hər şeyi düşünmək, hədəfə necə gedəcəyinizi başa düşmək lazımdır. Köhnə bir tanışdan məsləhət almaq faydalı ola bilər. Gün ortadan sonra qeyri-rəsmi görüşlər üçün əlverişli zamandır.
dostlarınızla söhbət etmək və əvvəllər birlikdə işlədiyiniz və yalnız işgüzar münasibətlər qurduğunuz insanlarla ünsiyyət qurmaq xoşdur. Romantik bir hekayənin başlanğıcı istisna deyil. Dolça, çətin və vacib iş üçün yaxşı gündür. Konsantre olmağı bacarırsınız və heç nəyi qaçırmırsınız, səhvlərdən çəkinirsiniz. Çox vaxt başqalarının başladıqları işləri başa çatdırmaq məsuliyyətini üzərinizə götürməli ola bilərsiniz. Burada da əla nəticələr əldə edəcəksiniz. Faydalı tanışlıqlar ola bilər. Unutmayın, bugün yaxşı bir təəssürat yaratmaq üçün səy göstərməlisiniz. Günortadan sonra yaxşı fikirlər gələcək. Həm biznes, həm də şəxsi həyatla əlaqəli ola bilərlər. Çox şey aydın olur və bundan sonra hara gedəcəyinizi başa düşürsünüz. Balıqlar, günün başlanğıcı əla olacaq. Bir çox yaxşı fikirlər ortaya çıxır və yalnız həyata keçirməsi asan olan ideyalardır. Köhnə və yeni tanışlar həvəslə kömək edirlər. Əvvəllər sizi çox uzan yaxınlarınızla fikir ayrılıqları keçmişdə qalır. Bir çox vacib məsələlər indi konstruktiv şəkildə müzakirə edilə bilər. Çox vaxt bu söhbətlər xoş və ilham verici olur. Daha sonra stresli bir zaman gələcək. Daha çox iş olacaq. Bir çox qərarları tək başına verməli olacaqsınız. Ancaq burada da yaxşı nəticə qazana bilərsiniz. Təcrübəniz kömək edə bilər. Onun sayəsində hədəfə ən qısa yolu tapa bilərsiniz. Borç. Günün bəzi mühüm hadisələrlə yadda qalacağı və ya baş gicəlləndirici qələbələr gətirəcəyi ehtimalı yoxdur. Əksər hissəsi cari işlərə, bəzi adi narahatlıqlara həsr olunacaq. Məişət problemləri, məsələn, ev alətlərinin sıradan çıxması istisna deyil. Hər şeyi həll etmək üçün xərc lazım olacaq, ancaq əhəmiyyətli miqdarda vasitənin cəlb olunması ehtimalı azdır. Bir çox qoşlar fasilə və dekorasiya dəyişikliklərinə ehtiyac duyduqlarını hiss edirlər. Mənzərəli yerlərdə gəzmək fürsətini qaçırmayın. Yaxınlıqda dostlarınız və ya digər yaxınlarınız varsa yaxşıdır. Sizi ruhlandırmaq üçün bir yol tapacaqlar. Buğa, işə konsantre olmaq çətin olacaq. Sizin üçün darıxdırıcı və ya faydasız işlərlə məşğul olmağa məcbur olacaqsınız. Bu, bezdirici səhvlərə səbəb ola bilər. Bəlkə də hansısa işi təxirə salmalı və boş vaxtınızı istirahət, sizin üçün əziz olan insanlarla ünsiyyətə sərf etməlisiniz. Axşam romantik bir görüş üçün uyğundur. Çox canlı duyğular verəcək. Sevdiyiniz insanla hər ikiniz üçün vacib olanları müzakirə etmək fürsəti olacaq. Birlikdə ortaq gələcəyə dair qərarlar verə bilərsiniz. Əkizlər, uğur vəd edən gündür. Fərqli işləri uğurla görürsünüz. Bəzən başqalarının düşünmədiyi orijinal həll yollarını tapırsınız. Qeyri-adi biznes ideyaları ortaya çıxa bilər. Bəzi əkizlər bir hobbini yeni bir gəlir mənbəyinə çevirmək barədə düşünəcəklər. Günortadan sonra yaxınlarınızla ünsiyyət qurmaq, dostlarınızla görüşmək, ailə tədbirləri üçün uyğundur. Mübahisələr olmayacaq. Sizin üçün əziz olan insanların istəkləri və xəyallarını rahatlıqla təxmin edirsiniz. Xərçəng, narahatlıq üçün səbəb yoxdur. Bir çox təşəbbüslər uğurlu olacaq. Ulduzların dəstəyi sayəsində işdə əla nəticələr əldə edəcəksiniz. Elmi müvəffəqiyyət ehtimalı böyükdür. Faydalı məlumatlara qarşı diqqətli olacaqsınız. Başqaları ilə münasibətlər harmonikdir. Sevdiklərinizi mükəmməl başa düşürsünüz. İlk dəfə gördüyünüz insanlarla da tez dil tapırsınız. Romantik bir hekayənin başlanğıcı istisna deyil. Yeni münasibətlər sürətlə inkişaf edəcək və tezliklə həyatınızda mühüm rol oynayacaq. Şir, günün başlanğıcı uğurlu və maraqlı olacaq. Bu dəfə müxtəlif məsələlərdə uğurlar vəd edir. Başqalarının gücündən kənar problemləri həll etmək şansı verir. Nailiyyətləriniz diqqətdən kənarda qalmayacaq. Müxtəlif insanlar bunlarla maraqlanacaqlar. Tezliklə nüfuzlu tərəfdaşlarınızın olması mümkündür. Günün ikinci yarısı daha darıxdırıcı görünəcək. Əksər hissəsi cari problemlərin, gündəlik qayğıların həllinə gedəcək. Sizi sevindirəcək məqam yaxınlarınızla ünsiyyətdir. Qız, bugün üçün xüsusi vacib bir şey planlaşdırmamağınız daha yaxşıdır. Sakitcə vaxt keçirin, istirahət edin, enerjini toplayın. Özünüzü daha yaxşı hiss edəcəksiniz. Sevdiklərinizlə hər kəsi maraqlandıran bəzi məsələləri müzakirə etmək və hər kəsi məmnun edəcək həll yolları tapmaq fürsəti olacaq. Lakin planlarınızı həyata keçirmək üçün dərhal başlamayın, biraz gözləmək yaxşıdır. Kiçik alış-verişlər mümkündür, çox güman ki uğurlu olacaqlar. Ancaq böyük alışlar üçün uyğun gün deyil. Nə sevinç, nə də fayda gətirməyəcək bəzi mənasız şeylərə əhəmiyyətli dərəcədə pul xərcləmək riski var. Tərəzi, xoş sürprizlərlə dolu maraqlı bir gündür. Bu, demək olar ki, ümidsiz olduğunu düşündüyünüz işlərdə uğur qazanmaq şansı verir. Hədəfə çatmaq üçün başqalarının metodlarından istifadə etmirsiniz. Yalnız özünüzə güvənirsiniz. Pul gəlirləriniz ola bilər, yaxşı alış-veriş etməyinizə və ya yaxınlarınızı sevindirməyə imkan verəcək. Axşam saatlarında qonaqlar gözlənilmədən gələ bilərlər.
Həm onlara, həm də gətirdikləri xəbərlərə sevinəcəksiniz. Romantik görüşlər də yaxşı keçəcək. Əqrəb, sıx bir gündür. Yalnız özünüz üçün deyil, başqaları üçün də faydalı işlər görə bilərsiniz. Ətrafınızdakı insanlar köməyinizə görə minnətdar olacaqlar və sizə qarşılıqlı xidmətlər göstərmək fürsətini əldən verməyəcəklər. Uzun müddətdir davam edən qarşılıqlı iddialar səbəbindən son zamanlar münasibətlərinizin çətinləşdiyi bir insanla səmimi bir söhbət üçün şərait yaranacaq. Uğurlu alışlar əldə edə bilərsiniz. Gün evlə bağlı bəzi şeylər almaq üçün xüsusilə yaxşıdır. Məsələn, mebel, məişət texnikası, faydalı ev əşyaları. Oxatan, gün yaxşı xəbərlər və mühüm kəşflər vəd edir. Mümkündür ki, həyatınızda nə isə kökündən dəyişdirə biləcək, uzun müddət irəliləməyinizə mani olan problemləri həll edəcək fikirlərə sahib olasınız. Digərləri bunun üçün öz işlərini təxirə salaraq bir çox planlarınızın həyata keçirilməsində kömək etməyə hazırdırlar. Köhnə dostlarınız və sizi yaxşı tanıyan digər insanlarla söhbət etmək faydalı ola bilər. İndi baxışları sizdən fərqli olanları diqqətlə dinləməyə, riayət etmək asan olmasa da yaxşı məsləhətlərə qulaq asmağa hazırsınız. Oğlaq, günün əvvəlində soyuqqanlılığı qorumaq asan olmayacaq. Həmişəkindən daha çox fikir ayrılıqları və mübahisələr yaranır. Sizə çox rəğbət bəsləyən insanlar da sizi əsəbləşdirə bilər. Duyğuların təsiri altında qalmayın, bütün problemləri sakitcə həll edin. Zamanla müsbət tendensiyaların təsiri artacaq. Günün ikinci yarısı son vaxtlar çox enerji xərclədiyiniz bir işi müvəffəqiyyətlə yerinə yetirmək üçün fürsət verir. Bundan sonra gələcək planlar barədə düşünməyə dəyər. Əvvəllər heç kimin ağlına gəlməyən tamamilə yeni fikirlərə sahib olmağınız mümkündür. Dolça, konsentrasiya həmişəkindən daha çətin olacaq. Tez-tez diqqətiniz yayınır, bəzən sonradan nəyin önəmli olacağını fərq etmirsiniz. Xoşbəxtlikdən yaxınlıqda kömək etməyə və məsləhətlər verməyə hazır olan insanlar var. İntuisiyanız hansı tövsiyələri dinləməyin düzgün olduğunu sizə deyəcək. Qeyri-adi təkliflər mümkündür. Onları sevinclə qəbul edəcəksiniz və şübhəsiz ki, peşman olmayacaqsınız. Qohumlarla və digər yaxın insanlarla ünsiyyət sevinç gətirəcək, mübahisələr və fikir ayrılıqları yaranmayacaq, bürcün bəzi nümayəndələri hədiyə alacaqlar. Balıqlar, uğura çatmağın asan olacağı ehtimalı azdır, amma davam etsəniz, çoxdan arzuladığınıza nail olacaqsınız. Yeni təşəbbüslər üçün yaxşı gündür. Çox vaxt onlar olmadan sadəcə irəliləmək mümkün olmur. Çünki sübut edilmiş metodlar təsirsiz olur. Tamamilə yeni bir iş götürə bilərsiniz. Xoş məşğuliyyətlər ortaya çıxa bilər. Bir çox insanlarda da yaxşı təəssürat yaradacaqsınız. Heç ünsiyyət qurmağa meyilli olmayan insanlara da uyğun bir yanaşma tapırsınız.